Putin yeriyərkən yer niyə sağ qolunu sabit saxlayır? Ordusuna Ukraynaya hücum əmri verərək dünyanın diqqətini çəkən Rusiya lideri bədən dili ilə də müzakirə mövzuna çevrilib. Putin in yerişindəki bir detalə diqqət çəkən ekspertlər maraqlı bir iddia üzərində dayanıblar. Gəzərkən həmişə sağ qolunu sabit saxlayan Putin'in bu sirrini açmaq istəyən ekspertlər diqqəti Rusiya liderinin keçmişinə yönəldiblər. Putin'in sağ qolunu sabit saxlamasını araşdıran Portuqaliya, İtaliya və Hollandiya nevroloqları burunla bağlı 2 ehtimal irəli sürüblər. Mütəxəssislərin fikrincə Putin yeriyərkən sağ qolunu sabit saxlaması və sol qolunu daha çox hərəkət etdirməsi Parkinson xəstəliyinin əlaməti ola bilər, amma ictimaiyyətə verilən açıqlamaya görə Rusiya liderinin belə bir xəstəliyi yoxdur. British Medical Journalda dərc olunan araşdırmaya görə Putin Sovet çəşkiyatının təlim kəstiyi üçün belə yeriyə bilər. Qeyd edilib ki, çox yaxşı silah istifadə edə bilən Putin bəlkə də aldığı təlim sayəsində belə bir vərdiş qazanıb. Ekspertlərin fikrincə, Rusiya liderinin sağ qolunu daim səbirsiz saxlamasının arxasında sayıqlığı var, çünki KGB agentləri silahlarını sinələrinin altında daşıyırdılar. Bununla sağ əlin daha qısa müddətdə silaha çatması hədəflənirdi.